Əziz Laçınlar, əziz dostlar, ilk növbədə Laçınları şəhər günü münasibətilə ürəkdən təbrik edirəm. İlk dəfədir ki, Laçında şəhər günü keçirilir. Böyük təntənə ilə, böyük coşku ilə keçirilir. Bildiyiniz kimi, bir müddət bundan əvvəl mənim sərəncamımla azad edilmiş ərazilərdə şəhər günlərinin keçirilməsi haqqında qərar qəbul edilmişdir. Şəhər günləri təsis edilmişdir. Şəhər günləri şəhərlərimizin azad edilməsi günləridir. Laçın şəhəri isə 26 avqust tarixində tamamilə azad edilmişdir. İkinci Qarabağ müharibəsi nəticəsində 1 dekabr tarixində Laçın rayonu işğaldan azad edildi. Ancaq Laçın şəhəri və iki kənd, Zabux və Sus kəndləri bizim nəzarətimizdə deyildi. Ona görə ki, keçmiş Laçın dəhlizi bu şəhərdən, bu kəndlərdən keçir. Biz qısa müddət ərzində yeni yol çəkərək həm Laçına qayıtdıq, həm Zabux və Sus kəndlərinə qayıtdıq və bugün Zabuqlularla səhər mənim görüşüm olub. Onlar dünən axşam uzun fasilədən sonra, 31 ildən sonra öz doğma kəndlərinə qayıdıblar və artıq burada yaşayırlar. Laçınlar isə 28 may tarixindən etibarən artıq buradadırlar. Mayın 28-də müstəqillik günündə mən birinci qrup Laçınlara onların evlərinin açarlarını təqdim etdim və beləliklə Laçının dirçəliş dövrü başlamışdır. O vaxtdan bugünə qədər minə yaxın Laçın sakini şəhərdə məskunlaşmış və ilin sonuna qədər 900 ailə üçün evlər hazır olacaq. Yəni bu ilin sonuna qədər bir neçə min həm şəhər sakini, həm kənd sakini Laçında yaşayacaq. Bu, böyük xoşbəxtlikdir. Bu xoşbəxtliyi bizə bəxş edən bizim müzəffər silahlı qüvvələrimizdir. Fürsətdən istifadə edərək bütün əziz şəhidlərimizin xatirəsini hörmətlə yad edərək onlara Allahdan rəhmət diləyirik. Onların qanı, canı bahasına, qəhrəman övladlarımızın şücaəti hesabına bugün biz buradayıq. Bugün biz doğma torpağımızda bayram günləri keçiririk. Bundan böyük xoşbəxtlik ola bilməz. Laçının işğala məruz qalması böyük faciə idi. Həm Laçınlar üçün, həm bütün Azərbaycan xalqı üçün. Hər bir kəndin, şəhərin İşğala məruz qalması böyük faciə idi, amma Laçının işğalı strateji nöqteyi nəzərdən böyük bir sınaq idi, böyük bir fəlakət idi. Çünki beləliklə Ermənistanla keçmiş Dağlı Qarabağ Muxtar Vilayəti arasında coğrafi əlaqə yaradılırdı və bizim sonraki itkilərimizin başlanğıcı məhz Şuşa və Laçının itirilməsi idi. May ayı müstəqil Azərbaycan tarixində bu iki faciəvi günlə əlaqəli idi. Yəni, bizim müstəqil həyatımızda may ayı faciəvi bir aydı. Çünki 8 may Şuşa, 18 may Laçın, bu işğal bizi içərdən sarsıdırdı və bu işğal digər torpaqlarımızın işğal altına düşməsinin başlanğıcı idi. Çünki birinci Şuşa, ondan sonra Laçın işğal olunmuşdur. Və bugün biz həm Şuşada, həm Laçında toy bayram edirik, həm sakinlər qayıdıb, həyat qayıdıb, bugün səhər uşaqlarla bir neçə
tədbirdə iştirak edirdim. Onlardan soruşurdum, həm Zabuqda, həm Laçın şəhərində, siz Bakıdan, Sumqayıtdan, digər yerlərdən gəlmişsiniz. Darıxmırsınız mı? Xeyir deyirlər. Biz öz doğma torpağımızda qürurla yaşayırıq. Hər bir Laçınlı, hər bir keçmiş məcburi köçkün bugün qürur hissi ilə yaşayır. Hər bir Azərbaycanlı, Azərbaycanın hər bir yerində bütün Azərbaycan vətəndaşları, dünya Azərbaycanları qürur hissi ilə yaşayırlar ki, biz tarixi zəfər çalaraq bütün dünyaya Azərbaycan xalqının gücünü, iradəsini göstərdik və öz doğma torpağımıza qan tökərək qayıtmışıq. Danışıqlar yolu ilə bunu etmək mümkün deyildi və müharibə yeganə bir çıxış yolu idi. Və biz ədalətli müharibə aparmışıq, biz öz torpağımızda vuruşmuşuq, savaşmışıq. Bizim başqa ölkələrin torpaqlarında gözümüz yoxdur, ancaq öz torpağımızı biz heç kimə verəsi deyildik. Və bu məsələ ilə bağlı elə işğal dövründə dəfələrlə mən Azərbaycan dövlətinin mövqeyini ifadə edərək deyirdim ki, heç vaxt Azərbaycan xalqı işğalla barışmayacaq, nəyin bahasına olursa olsun öz doğma torpaqlarına qayıdacaqdır. Və belə də oldu. İndi isə Laçını bir qrup yaradırıq. Laçına keçən ilin sentyabr ayında gələndə şəhərin mənzərəsi çox acınacaqlı idi. Şəhər demək olar ki, dağılmış vəziyyətdə idi. Bir neçə köhnədən qalan, elə işğaldan əvvəlki dövrə aid olan yöndəmsiz bina mövcud idi. Bildiyiniz kimi, burada Ermənistan dövləti hərbi cinayət törədərək qanunsuz məskunlaşma aparırdı. Xüsusilə xarici ölkələrdən, yaxın şərqdən erməniləri buraya dəvət edib, onları bizim azərbaycanlıların evlərində yerləşdirmişdir. Bu, bir də demək istəyirəm ki, hərbi cinayətdir. Əfsuslar olsun ki, beynəlxalq təşkilatlar, Ermənistanın havadarları buna göz yumurdular. Bu, onlar üçün məqbul idi, qəbul idi. Çünki Ermənistan dövləti kimi Ermənistanın xaricdəki havadarları da hesab edirdilər ki, bu torpaqlar əbədi işğal altında qalmalıdır. Və bizim iradəmiz, bizim gücümüz, bizim yumruğumuz onların başına da dəydi. Çünki bizim torpağımızda ikinci erməni dövlətinin yaradılması təkcə Ermənistan rəhbərliyinin məhsulu deyildi. Bugün isə biz bütün dünyaya sübut etmişik ki, heç kim bizim iradəmizə təsir edə bilməz. Bunu biz müharibə dövründə göstərmişik. 44 gün ərzində ancaq və ancaq irəli gedərək, düşməni məhv edərək, bayrağımızı qaldıraraq göstərmişik. Müharibədən sonra keçən 3 ilə yaxın ərzində də bunu sübut etməyə məcburuq. Çünki bizə qarşı aparılan kampaniya, çirkin təbliğat bizim iradəmizə təsir edə bilməz, bizi yolumuzdan döndərə bilməz. Haqq ədalət bizim tərəfimizdədir, beynəlxalq hüquq bizim tərəfimizdədir. Heç kimdən biz qorxmuruq və bunu göstərmişik həm döyüş meydanında, həm siyasi müstəvidə. Və nə qədər tez Ermənistanın havadarları bunu anlasalar, o qədər də Ermənistan üçün yaxşı olacaq. Və bölgə üçün yaxşı olacaq. Çünki biz qrup yaradan xalqıq və Laçın şəhərini cəmi 8 ay ərzində qrup yaratmaq xalqımızın həm istedadını, həm iradəsini göstərir və eyni zamanda onu göstərir ki, bu torpaqların sahibləri bizik. Ermənistan 30 il ərzində torpaqlarımızı işğal altında saxlayıb, azad edilmiş ərazilərə hər gələn insan öz gözləri ilə
erməni vəhşiliyinin təzahürlərini görür. Əgər bu torpaq onlara məxsus idisə, nə üçün şəhərlər, kəndlər viran qoyulub? Nə üçün bütün tarixi abidələr dağıdılıb? Onlar da bilirlər ki, gec-tez biz gələcəyik. Biz də bilirdik ki, gec-tez biz gələcəyik. Və işğal dövründə keçmiş köçkünlərlə çoxsaylı görüşlərdə mən deyirdim ki, gün gələcək, biz öz bayrağımızı Laçında, Şuşada, digər o vaxt işğal olunan şəhərlərdə qaldıracaq. Hatırlayıram, 50 yaşım tamam olanda mən Laçınlarla Qarabağda, Qarabağın Ağcabədi rayonunda, Taxtakörpü qəsəbəsində görüşmüşdüm və onlara demişdim ki, yeni köçkün şəhərciyi açılırdı. Demişdim ki, dövlət sizi daha yaxşı şəraitlə təmin edir, ancaq torpaqlarımız azad olunandan sonra sizin üçün Laçında daha gözəl şərait yaradacaq. Və belə də oldu. 50 yaşımı Ağcabədidə Laçınlarla qeyd etmişəm. 60 yaşımı Şuşada qeyd etmişəm, Cıdır düzündə. Bu gün də Laçın şəhəri günündə sizinlə birlikdə bu bayram tədbirlərində iştirak edirəm. Bu böyük xoşbəxtlikdir. Mənim üçün, sizin üçün, hər birimiz üçün. Biz xoşbəxt günləri yaşayırıq və əminəm ki, xalqımız bundan sonra sülh, əminəmanlıq şəraitində yaşayacaq, öz doğma torpağında qurub yaradacaqdır. Laçın rayonunun timsalında biz dirçələn Azərbaycan reallıqlarını görürük. Dirçələn torpaqları görürük. Və bir məsələyə də toxunmaq istərdim. Bildiyiniz kimi bu ilin aprelin 23-də Laçın rayonunda Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məntəqəsi qoyulmuşdur. Bir daha iradə, cəsarət, öz gücünə əminlik nümayiş etdirərək biz bunu etdik. Nə qədər bizə təzyiqlər oldu, nə qədər hədə qorxular oldu, bu gün də davam edir. Bu gün də müxtəlif beynəlxalq təşkilatlar çərçivəsində Ermənistan və onun arxasında dayananlar bizə qarşı müxtəlif fitnələr ortaya atırlar. Heç bir şey bizi yolumuzdan döndərə bilməz. 23 aprel bizim ərazi bütövlüyümüzün tam bərpası deməkdir. Sərhəd buraxılış məntəqəsinin qurulması ərazi bütövlüyümüzün tam bərpası deməkdir. Və bunu biz beynəlxalq hüquq çərçivəsində etdik. Öz ərazimizi biz qoruyuruq. Öz sərhədlərimizi biz qoruyuruq və qoruyacaq. Ona görə Laçın rayonu ilə bağlı bir çox önəmli tarixi hadisələr baş vermişdir. Və bugün görün, necə də gözəldir Laçın şəhəri. Cəmi 8-9 ay ərzində, bir il keçməyib. Biz bərpa işlərini keçən ilin oktyabr ayında başlamışdıq. Artıq bugün biz Laçında qonaqları qəbul edirik. Azərbaycanın müxtəlif yerlərindən qonaqlar gəlib, xarici ölkələri təmsil edən diplomatlar gəlib və bu bir daha göstərir ki, xalqımız öz doğma torpağında qurub yaradan xalqdır. Əziz Laçınlar, mən sizi bir daha ürəkdən salamlayıram. Şəhər günü münasibəti ilə təbrik etmək istəyirəm. Əminəm ki, siz öz dədə-baba torpağınızda rahat, xoşbəxt yaşayacaqsınız. Siz buna layiqsiniz. 30 il siz həm fiziki, həm mənəvi əzab çəkmişsiniz. Bugün isə artıq dirçələn Laçın, dirçələn Qarabağ, dirçələn Şərqi
Zengezur bizim gücümüzü gösterir ve onu gösterir ki biz istediğimize her zaman nail oluruz. Bir daha sizi tebrik ederim. Yaşasın Laçın, yaşasın Azerbaycan.